Salam, hər vaxtınız xeyir olsun. Əziz Facebook və YouTube izləyiciləri, siz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmi olaraq Facebook və YouTube kanalında bu dəqiqələrdə Sosial Saat proqramını izləyirsiniz və öncədən qeyd etmişdik ki, qonağımız olacaq. Qonaqlarımızla biz həm söhbət olacağıq Dövlət Sosial Müdafiə Fondunda vətəndaş qəbulu ilə bağlı sizi maraqlandıran suallara cavab tapacağıq. Bizim qonağımız da Dövlət Sosial Müdafiə Fondunun Vətəndaşların Qəbulu Departamentinin müdiri Maqsud Həsənovdur. Hoş gördük sizi. Hoş gördük, sağ olun, təşəkkür edirəm. Mən də bütün izləyicilərimizi salamlayıram. Gününüz uğurlu olsun. Minnətdarıq, təşəkkür edirik Maqsud müəllim. Əslində qeyd etmişdik, bununla bağlı vətəndaşlarımız bir sıra sual ünvanlayıblar. İndi hazırda bizi canlı yayında izləyirlər, həm Facebook'da, həm də YouTube kanalında siz bizi canlı izləyirsiniz. Bu canlı yayını digər öz dostlarınızla da paylaşmağı unutmayın ki, onları da maraqlandıran sual varsa, mütləq bizə ünvanlasınlar və biz canlı yayında bu sualları cavablandıraq. Eyni zamanda əməkdaşlarımız hazırda haqqında söhbət açdığımız mövzunu deyil, digər mövzuda sizin sualınız varsa, onlar onu canlı yayın müddətində cavablamış olacaqlar. Canlı yayın bitdikdən sonra da sualınız yaranarsa, mütləq şərh bölməsində bunu qeyd etməyi unutmayın. Maqsud, biz əslində istərdik ki, birinci başlayaq vətəndaş qəbulu qaydalarından. Çünki bu işin təşkili necə aparılır və vətəndaşlarımızın birbaşa olaraq həm mövcud pandemiya şərtlərinə uyğun şəkildə qəbulu, eyni zamanda onlayn qəbullar da davam edir və vətəndaşların özündə birbaşa qəbul mərkəzlərinə, regional ərazi filiallarına və regionlardakı qəbul mərkəzlərinə müraciət edirlər. Bu proses necə tənzimlənir? İcazə verirsinizsə, mən ilk növbədə Dövlət Sosial Müdafiə Fondunda qəbul işinin təşkili barədə bir qısa məlumat veririm. Ondan sonra ətraflı digər suallarımıza keçərik. Deməli, bildiyiniz kimi vətəndaşların müraciətləri haqqında Azərbaycan Respublikası Qanununun 11-ci maddəsinə əsasən vətəndaşların qəbulu ay ərzində bir dəfə struktur bölmə rəhbərlərinin tərəfindən qəbulunun keçirilməsi nəzərdə tutulmuşdur. Bildiyiniz kimi Nazirlik Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın 2020-ci ildə 16 mart tarixində vətəndaşların qəbul otaqlarında, qəbul mərkəzlərində fərdi qaydada, istər kollektiv qaydada qəbullara dayandırılmışdı. Ən son 6 mart 2022-ci ildə isə artıq qəbullara icazə verdi. Biz qəbulları necə həyata keçirdik? Bu barədə qısa məlumat vermək istəyirəm pandemiya dövründə. Pandemiya dövründə əlbəttə ki, telefon vasitəsilə vətəndaşların daxil olan müraciətlərinə cavab verdiyi cavablandırıldı. Bununla əlaqədar qəbul mərkəzlərimizdə xüsusi telefonlar quraşdırıldı. Bunlar əsasən xidmət edirdi bizim pensiya sahəsi üzrə ünvanlı yardım müavinə təqaüd və fərdi çox sosial sığorta fondun əsas fəaliyyət istiqamətləri üzrə daxil olan sualları telefon vasitəsilə cavablandırdıq. Eyni zamanda çağrı mərkəzinə daxil olan müraciətlər, fondun elektron səhifəsinə daxil olmuş müraciətlər. Bu şəkildə çalışdıq ki, pandemiya dövründə vətəndaşların bütün müraciətlərinə cavab verə bilək. 2020-ci ilin sentyabr ayından etibarən isə artıq video qəbul formatında fondun rəhbər şəxslərinin vətəndaşlarla video qəbullarına başladıq. Sonraki dövrdə artıq bütün respublika üzrə bizim bütün regional ərazi filiallarında, mərkəzi filiallarımızda vətəndaşların qəbulunu onlayn qaydada həyata keçirməyə başladıq. Bu, əslində, bu sistemi çox təkmilləşdirdik və çox rahat bir sistem oldu. Vətəndaşlar hər hansı bir yerə müraciət etmədən, yəni olduqları yerdən, Bakı şəhərinə müraciət etmədən, gəlmədən rayonlarda, bizim yerli qurumlarda rəhbər şəxslərlə onların video qəbulunu təşkil elədik. Suallara cavablandırıldı, ətraflı izahatlar verildi və icazə versə qısa da qeyd edeyim, hal-hazırda bizim fondun mərkəzi aparatında qəbul mərkəzimiz fəaliyyət göstərir saat 9-dan axşam 17-yə qədər və fasiləsiz olaraq. Bütün vətəndaşlar hal-hazırda fərdi qaydada qəbul edilir, onun xaricində mərkəzi filiallarımızda istər rəhbər vəzifəli şəxslər tərəfindən, istər mərkəzi filiallarımızda 4 əsas mərkəzi filialımızdır. Vətəndaş qəbulunu təşkil etdiyimiz onlarda elə bir qəbul mərkəzləri var. Onlar tərəfindən vətəndaşlar qəbul edilir. Eyni zamanda fondun bütün yerli qurumlarında, yəni regional ərazi mərkəzlərində vətəndaşların qəbulunu təşkil edirik. Vətəndaşların qəbulları bütün məsələlər hamısı qeydiyyat altına alınır. Vətəndaşların müraciəti, vətəndaş qəbulu alt sistemimiz birisi ki, fəaliyyət göstərir. Qeydiyyata alınır müraciətlər, müvafiq tədbirlər görülür, tam cavablandırılanlar yerində cavablandırılır.
Digər müraciətlər isə, araşdırma tələb edən məlumatlar isə sənədləri götürərək kargüzarlığa yönləndirilir və nəticəsi barədə vətəndaşlarımıza rəsmi cavab göndəririk. Demək istədiyim fondda təşkilatçılığımız bu şəkildə. Amma xüsusən də biz bir məsələyə toxunduq. Bu dəqiqələrdə canlı yayımda da vətəndaşların böyük əksəriyyəti bu məsələni soruşur. Qeyd edirlər ki, mövcud şərtlər daxilində rəhbər şəxslərin qəbuluna yazılmaq proseduru. Bu bəli. Da çox önəmli məsələlərdən biridir. Bəli, bəli. Hərçənd ki, bəzən vətəndaş qəbul mərkəzinə müraciət edir, qəbul mərkəzindən ala bilmədiyimi cavab deyək və yaxud da başqa bir formada qane etmişsin. Rəhbər şəxsən görüş belə deyək, istəyir. Belə olan halda qəbul qaydası və prosedur necədir? Vətəndaş hardan başlamalıdır? Tutaq ki, misal üçün deyirəm, Zərdab rayonunda bir vətəndaş sədrin qəbulunda olmaq istəyir. Belə olan halda onun görmək istədiyi prosedur nədir? O nə etməlidir? İlk növbədə bildirim ki, istər fondun aparatının qəbul mərkəzlərində, yerli qurumlardakı qəbul mərkəzlərimizdə təcrübəli mütəxəssislərimiz tərəfindən vətəndaşlarımız qəbul edilir. Əgər vətəndaşa onlar tərəfindən, mütəxəssislərimiz tərəfindən verilən cavabla vətəndaş razı olmadıqda, onun əlbəttə ki, daha üst struktur bölmə rəhbərinə, misal olaraq deyək ki, fondun departament müdürlərinin qəbuluna, fondun idarə heyətinin sədr mavilərinin və sonunda isə fondun idarə heyətinin sədrinin qəbuluna yazılma haqları var əlbəttə ki. Amma mərhələli şəkildə. Əgər vətəndaşın müraciəti departament müdürümüz tərəfindən onun müraciəti təmin edilirsə, həll olunursa, öz həllini tapırsa, artıq növbəti mərhələlərdə qəbula yazılmağa ehtiyac yoxdur. Amma razılaşmadıqda əlbəttə ki, vətəndaşın hüququdur, haqqıdır qəbula yazılmaq, biz onun qəbulunu təşkil edirik. Vətəndaş, bayaq qeyd etdiyim şəkildə, gəlib burada bizim qəbul mərkəzimizə ərizə də göndərə bilər, yerli qurumdadırsa, ora yaxınlaşıb rəhbər şəxsin qəbulun əlaqədar sənədlə müraciət edə bilər. Biz hal-hazırda iki mərhəlli şəkildə aparırıq. İstər burada fərdi qayda qəbulu təşkil edirik, artıq bildiyiniz kimi pandemiyanın qutarmasına əlaqədar. Eyni zamanda vətəndaşlarımıza çox əziyyət olmasın deyə, onları çox Bakı şəhərinə gəlib getmə, istər xərcindən, istər vaxt məhdudiyyətindən azad olunması üçün onlar artıq bizim yerli quruma yaxınlaşıb, video qəbul formatında da təşkil edir, rahat-rahat öz problemlərini fondumuzun idarə etdiyi sədrinə, eləcə də sədr müavinlərinə, rəhbər vəzifəli şəxslərə çatdıra bilirlər. Mən belə başa düşdüm ki, bütün prosedurlara rəsmi şəkildə yazılmaq üçün vətəndaş birbaşa olaraq regional ərazi filiallarına, qəbul mərkəzlərinə yazılmaq, ərizə ilə müraciət etməlidir və oradakı cavabdan belə deyək də qanun olmazsa digər prosedurlardan da mərhələli şəkildə keçməlidir. Mən istərdim elə vətəndaşlarımızın suallarını cavablandıraq. Günlər bayramını soruşur. Elə bu sualı az öncə cavablandırıq, amma bir daha səsləndirək. Salam, Himalay müəllimlə onlayn qəbula necə yazılmaq olar, hansı şərtlər var dedik? Şərtlər dediyim kimi çox sadədir. Hər bir vətəndaşın hüququdur bütün rəhbər vəzifəli şəxslərin qəbulan yazılmaq. Lakin mərhələli bir şəkildə aparır. Əgər qısa müddətdə aşağı mərhələdə departament müdürləri və yaxud da ki, qəbul mərkəzlərimizdə məsələ həll olunursa, əlbəttə ki, qəbula ehtiyac qalmır. Lakin vətəndaş sədrin qəbulunda, sədr müavinin qəbulunda iştirak eləmək istəyirsə, bizim hər il dekabr ayında fondumun idarə etdiyi sədri tərəfindən vətəndaş qəbulu qrafiki təsdiqlənir. Vətəndaş qəbulu qrafikində deməli, istər fondun idarə etdiyi sədr müavinləri, istər departament müdürləri, istər mərkəzi filialların rəhbər şəxsləri, İstərsə də yerli qurumlar, regional ərazi filiallarının rəhbərləri. Onların hamısından bağlı qəbul qrafiki müəyyənləşdirilir və təsdiqlənir, əmrlər təsdiqlənir. Orada artıq günlər müəyyənləşib. Qabaqcadan müraciət etməklə, məsələn, Himalay müəllimin qəbulunu soruşurlar, hər həftənin cuma günü saat 10-dan 1-ə qədər qəbul keçirir, lakin öncədən müraciət etmək şərtilə. Qabaqcadan müraciət edir. İdarə etdiyi sədr müavinlərinin qəbulları keçirilir, həftənin bazartesi, çərşənbə axşamı və cümə axşamı günləri müəyyən olmuş saatlarda. Həmin o qəbul qrafikində biz istər fondun mərkəzi filiallarında, aparatın qəbul mərkəzində istər də yerli qurumlarda göndərmişik. Görünən yerlərdə asılmışdır, vətəndaşlar orada artıq
müraciət edib tarixi olaraq müraciətlərini həll təmin edə bilərlər. Qeyd edə bilərlər. Bəli, bəli. Bəhruz Qafarzadə soruşur. Salam, sosial yardım alan adam kredit və ya kreditlə məişət avadanlığı götürərsə, sosial yardımı dayandırıla bilərmi? Ünvanlı yardımla bağlı qeyd edeyim ki, əsasən ailə tərkibində baş verən dəyişikliklər və gəlirlərdə baş verən dəyişikliklər zamanı ünvanlı yardım dayandırılır. Bəzi hallarda bir illik məhdudiyyət də qoyula bilir. Lakin əvvəlki qanunvericiliklərdə kreditlə bağlı bəzi məsələlər var idi. Hal-hazırda belə bir məsələ yoxdur. Yəni götürəcəyi məişət avadanlığına görə kreditin və ya da ki digər məsələlərin ünvanlı yardımın davam etməsinə hər hansı bir təsiri yoxdur. Əngəli yoxdur. Yoxdur. Deməli Rəsul bizdən soruşur. Salam, qaynanam ikinci qrup ruhi xəstədir. Bir uşağım var. İşləmirəm. Təkcə yoldaşım işləyir. Bilmək istəyirəm qaynanama baxdığıma görə mənə pul düşür, xəstə baxımına görə. Suala görə təşəkkür edirəm. Bildiyiniz kimi, birinci qrup əlillərə, ümumi səbəbdən əlillər və digər səbəblərdən olan birinci qrup əlillərimizə, onlara baxan şəxslərə 80 manat məbləğində Azərbaycan Respublikası Prezidentinin təqaüdü təhsil edilmişdir, təhsil olmuşdur. İkinci qrup olduğuna görə və vətəndaş da ona qulluq etdiyinə görə bununla bağlı hər hansı bir ödəniş mövcud deyil hal-hazırda. Fulya Əli soruşur, əmək kitabçasının alınması üçün yazılı müraciət etmişəm, hələ almamışam. Zəhmət olmasa icra prosesini başa sala bilərdiniz. Yəni ki, söhbət vətəndaş vaxtı ilə əmək pensiyasına çıxmaq üçün əmək kitabçasını təqdim edib. Belə olan halda bu əslində çox sayılı bir, bizim də bəzən rastlaşdığımız müraciətlərdən biridir ki, vətəndaşlara yenidən nəyəsə görə ehtiyac duyurlar pensiyaya çıxdıqdan sonra əmək kitabçasını götürməyə. Bu, ümumiyyətlə, prosedur necə tənzimlənir və biz tərəfindən hansı dəstək göstərilir? Vətəndaşlara dəstəyin göstərilməsinə bağlı bu sahə üzrə ən çox müraciət olunanların başında daha əvvəlki dönəmlərdə var idi. Əlillik dərəcələrinə görə arayışların verilməsi idi. Pensiya işindən çıxarılması elə bir ki, bir kopyasının nüsxəsinin onlara verilməsi məsələsi idi. Eyni zamanda əmək kitabçası barədə məlumat. Əmək kitabçası əslində pensiya təyinatı aparalıqdan sonra əksər hallarda vətəndaşlara qaytarılır. Əgər yoxdursa, vətəndaş onu itiribsə, rəsmi qaydada müraciət edəcəyi zaman onun bir hüquqına baxıla bilər. Əgər pensiya işində əmək kitabçası məlumatları varsa, köməkli göstərmək olar. Asiya Abdullayeva bizdən soruşur. Salam, 56 yaşda olan ana tabeliyində sağlamlığı məhdud olan uşaq var. Eyni zamanda ata vəfat edib, vaxtından əvvəl pensiya ala bilərmi? 24 il stajı var ananın, 30 min kapitalı olduğunu qeyd edir. Xahiş edirəm, cavablandırardınız. Uşağın indi 13 yaşı var. Burada deməli, sim uşaq olduğundan görə, sim uşaqlara bilirsiniz ki, 150 manat məbləğində müavinət, sosial müavinət nəzərdə tutulmuşdur və ona qulluq edən anasına da 80 manat məbləğində prezident təqaüdü, qulluğa görə təqaüd nəzərdə tutulmuşdur. İndi burada uşağın atası rəhmətə gedib, ailə başçısını itirməyə görə pensiyadan söhbət gedir. Burada əlbəttə ki, uşağın sağlam imkanları məhdud uşaq olduğuna görə və qanunvericilikdə də var əmək pensiyaları haqqında qanunvericilikdə sağlamlıq imkanları məhdudluğu 18 yaşına qədər öz təhsilini tapıbsa və sonraki dövrdə də hətta əlil olacaq şəxs statusu qazanandan sonra əlbəttə ki, ailə başçısını itirməyə görə pensiya yükləri var. İndi də hazırda da vətəndaşın sizin də qeyd etdiyiniz kimi uşağın özünün belə deyək, vəfat etmiş atasının kapitalından istifadə etmək dolayısıyla mövcuddur. İstifadə edə bilər. Bunun üçün müraciət etməlidir. Aidiyyət üzrə regional ərazi filialımıza və yaxud da qəbul mərkəzlərinə rəsmi qayda müraciət edə bilər. Eyni zamanda əgər Bakı şəhərində yaşayırlarsa, dost mərkəzlərində də müraciət edə bilərlər. Problem yoxdur. Davam edirik müraciətlər cavablandırmaqla. Günay Əli soruşur. Salam, mənim övladım Azərbaycan vətəndaşı olmasına baxmayaraq ona süd pulu ala bilmirəm. Səbəb kimi uşağın xaricdə doğulduğunu deyirlər və məndən sənəd tələb edirlər. Axı, mən hazırda burada yaşayıram və övladım Azərbaycan vətəndaşıdır. Bu, nə dərəcədə doğrudur? Azərbaycan Respublikası vətəndaşlığı olan və uşaqlar Azərbaycan Respublikasına doğulmuşdursa və doğum haqqında şəhadətnamə mövcuddursa, artıq bilirsiniz ki, yeni qaydalara uyğun olaraq hər hansı bir şəkildə müraciətləri etmirlər, müraciət aparılmır. Onların artıq
uşağın doğulması haqqında şəhadətnamı alındıqdan sonra həmin məlumat bizim müvafiq quruma daxil olur və həmin uşağın valideynlərindən birinə uşağın anadan olmasına görə müavinət təyin olunur. Əvvəllər bilirsiniz ki 200 manat idi, hal-hazırda 300 manata çatdırılmışdır müavinətin uşağın anadan olmasına görə bir dəfəlik müavinətin məbləği. Əgər xarici ölkədə uşaq doğulubsa, o ölkənin müvafiq qurumu tərəfindən uşağın doğulması barədə sənəd arayış aldıqdan sonra və Azərbaycan Respublikasında notariat orqanlarında öz təhsilini tapdıqdan sonra müraciət edə bilər və biz onun hüququna burada baxa bilərik. Əslində buradakı fərqlər çox sayılı müraciətlər var və müraciətlərin içərisində digər bir diqqətimi çəkən məqam oldu ki, deməli Sevcan Səfərli yazır. Az təminatlı ailəyə qəyyumam, qəyyumluğa görə müavinət, sosial yardım hüququ bitəndə dayanacaq mı? Az təminatlı ailə əgər qəyyumdursa, qəyyumluğa görə bilirsiniz ki, 120 manat məbləğində sosial müavinət ödənişi nəzərdə tutulmuşdur. Ünvanlı yardım aldığı zaman və ünvanlı yardım müddəti bitdikdən sonra qəyyumluğa hər hansı bir təsir edəcəyini nəzərdə tutulmamışdır. Yəni, qəyyumluğu davam edə bilər. Aydındır. Digər bir vətəndaşımız soruşur. Bizdən qəbul mərkəzlərində onlayn qaydada necə müraciət etmək olar? Yenidən eyni mövzudu bir daha xatırlatma verərik. Qəbulla bağlı istər fondun rəhbər şəxsləri, istər yerli qurumlarda yerli qurumların rəhbər şəxsləri, mərkəzi filialların rəhbər şəxslərinin qəbuluna Dövlət Sosial Müdafiə Fondunun sosial şəbəkələrdə olan ünvanlarına müraciət edə bilərlər. Onun xaricində birbaşa müraciət edə bilərlər və elektron fondun dsmf@sosial.gov.az elektron ünvanına müraciət etməklə öz qəbulla bağlı müraciətlərini və əsasən də çox vaxtlarda Telegram üzərindən də bizə müraciətlər daxil olur. Rəhbər şəxsin qəbuluna yazılmaq üçün bu formada və yaxud da ki, rəsmi formada göndərə bilərlər. Biz də bütün müraciətlərə baxıb qəbullarını təşkil edirik. Yenə də bir daha qeyd edək ki, əziz dostlar, siz əgər qəbulla bağlı müraciət edirsinizsə və bu prosedurlarla bağlı maraqlanırsınızsa, mütləq və mütləq bizə yazın və yaxud da bizim eyni zamanda məsulunum söylədiyi kimi ünvanlara müraciət etməklə bu qəbula yazıla bilərsiniz. Və davam etmək istədik. Əslində, şəhid olmuş şəxslərin ailə üzvlərinə müharibə ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərin və müharibə iştirakçılarının müraciətlərinə necə baxılır? Bu prosedur nədir? İcazə verirsinizsə, Dövlət Sosial Müdafiə Fondu tərəfindən vətən müharibəsindən sonra aparılmış bəzi işlər haqqında qısa məlumat verək. Vətən müharibəsindən sonra fondun, bu əlbəttə ki, bizim fondun idarə heyəti sədrimiz tərəfindən onun təşəbbüsü ilə olmuş bir proses idi. Fondun yerli qurumlarında komissiyalar təşkil olundu və komissiyalardakı əməkdaşlar tərəfindən bütün şəhid ailələri hətta bir neçə dəfə ziyarət olunaraq onların təyinatlarla bağlı pensiya, müavinət, təqaüd və digər hüquqlarla bağlı sənədləri tək-tək toplanılaraq təyinatlara yönləndirildi. Və beləcə onlar digər yerlərə, qurumlara müraciət etmədən bizim tərəfdən sənədləri yönləndirərək bütün təyinatların hamısını aparmış olduq. Hal-hazırda qeyd edim ki, Nazirliyimizin dekabr ayında, 2020-ci ilin dekabr ayında şəhid ailə üzvləri, müharibə ilə əlaqədar əlli olan şəxslərin sosial təminat haqqında əmrə uyğun olaraq məsul şəxslər, yenə fondun idarə etdiyi sədri tərəfindən əmrlə məsul şəxslər müəyyənləşdirildi. Bunlar əsasən fondun rəhbər vəzifəli şəxsləri istər mərkəzi filiallarda, istər yerli qurumlarda. Bu kateqoriyadan olan ailələr tərəfindən müraciətlər daxil olduğu zaman növbədən kənar təxirə salınmadan onların müraciətlərinə baxıldı və bildirmək istəyirəm ki, bütün qəbul mərkəzlərimizdə bu kateqoriyadan olan şəxslərə onların məmnunluğunu təmin edəcək şəkildə xidmət göstərə bilməyimiz üçün ayrıca xüsusi masalar ayrıldı. Və onlar gəldikləri zaman növbədən kənar o masalarda onları ayrı şəkildə biz qəbul edirik və çalışırıq ki, operativ olaraq və çevik bir şəkildə onların müraciətlərini yerindəcə həll edək. Vətəndaşlarımız bu belə deyək də müraciətlər olduqda siz qeyd elədiniz ki, ayrıca olaraq
mərkəz deyim ayrıca olaraq daha doğrusu masa ayrılıb hansı ki birbaşa olaraq bu vətəndaşların növbədən kənar qəbul edirlər. Vahid əlaqələndirmə mərkəzi və oradakı qəbul işinin təşkili barədə də məlumat verməyinizi xərç edirik. Bəli, bu da yenə böyük vətən müharibəsindən sonra cənab prezidentimiz, ölkə başçımız tərəfindən 25 iyun 2021-ci il tarixli 1380 nömrəli fərmanla şəhid ailə üzvlərinə, müharibə ilə əlaqədar əlilli olan şəxslərə vahid mərkəzdən xidmətin göstərilməsi məqsədi ilə vahid əlaqələndirmə mərkəzləri təşkil olundu. Burada sadəcə Nazirliyimizin əməkdaşlarının xaricində digər qurumlardan, misal olaraq versək, Müdafiə Nazirliyindən, Səfərbərlik və Hərbi Xidmət Çağırış üzrə Dövlət Xidmətindən, Səhiyyə Nazirliyi, İcbari Tibbi Siğorta, Dövlət Siğorta Komissiya Şirkəti və Yerli İcra Hakimiyyəti orqanlarının nümayəndələrindən ibarət bir komissiya kimi formasında iş aparıldı və onların iştirakı ilə vətəndaşların daxil olacaq o kateqoriyadan vətəndaşların müraciətlərinə kompleks şəkildə baxıldı və artıq ilk növbədə bu vahid əlaqələndirmə mərkəzlərinin yaradılması DOST mərkəzlərində, Bakı şəhərində yerləşən DOST mərkəzlərində açıldı və sonraki dövrdə tapşırığa uyğun olaraq fondun yerli qurumlarında, regional mərkəzlərdə də bu vəmlərin təşkili prosesinə göstəriş verildi və 24 dekabr 2021-ci ildə biz Dövlət Sosial Müdafiə Fondunun Gəncə, Masalı və Ucar regional filiallarında vahid əlaqələndirmə mərkəzlərini təşkil etdik. Hal-hazırda 7000-in üzərində müraciət daxil olmuşdur bu əlaqələndirmə mərkəzlərimizə. Gündəli əsasda ora daxil olan bütün müraciətlərə baxılır. Çevik, operativ vətəndaş məmnunluğunu təmin edəcək şəkildə çalışır orada həssas kateqoriyadan olan bu vətəndaşlarımıza xidmət göstərməyə. Qeyd edim ki, açılmış 3 vahid əlaqələndirmə mərkəzimiz 19 rayon əhatə edirdi. Hal-hazırda isə yeni 3 vahid əlaqələndirmə mərkəzinin açılması, təşkil olması istiqamətində işlərimiz davam etdirilir. Şəmkir, Busar və Salyan rayonlarında vahid əlaqələndirmə mərkəzlə artıq işlər yekunlaşmaq üzrədir. Həmin o mərkəzlərimizdə də 15 rayonu əhatə edəcək şəkildə, əhatə edəcək orada qurduğumuz işlər. Yəni, nəticə olaraq onlarla bərabər 6 regional vahid əlaqələndirmə mərkəzimiz 34 rayonundan olan, həssas təbəqədən olan, bu kateqoriyadan olan vətəndaşlarımıza xidmət göstərəcək. Vahid əlaqələndirmə mərkəzlərimizdə sadəcə vətən müharibəsi deyil, eyni zamanda 1-ci Qarabağ müharibəsindən aprel hadisələri, Tovuz hadisələri, yəni bütün şəhid ailə üzvlərinin müharibə ilə əlaqədar xəsarət almış hərbi qulluqçuların, əlilliyi müəyyən olmuş şəxslərin hamısının müraciətlərinə baxırıq. Hüseyin Ağay bizdən soruşur, qeydiyyatın başqa rayona və ya əraziyə aiddirsə, yenə də fondun qəbul mərkəzinə müraciət edə bilərəmmi? Bəli, heç bir problem yoxdur. Yəni, istər Bakı şəhəri olsun, istər regional mərkəzlərimiz olsun, regionlarımız olsun, istər rəhbər şəxslərin, istər qəbul mərkəzləri, bütün şəxslərin qəbuluna yazılmaqda hər hansı problem görünmür. Olaq, yerli quruma yaxınlaşaraq Bakı şəhərinə gəlmədən video qəbul formatında qəbulda iştirak edə bilərlər. Yəni, vətəndaş bir rayondadırsa, digər rayonda qəbulla bağlı hər hansı bir məhdudiyyət yoxdur hal-hazırda. Vaksin olmayan vətəndaş qəbul mərkəzinə yaxınlaşa bilər. Bu maraqlı sualdır. Deməli, bilirsiniz ki, pandemiya dövründə 2021-ci ilin avqust ayından etibarən vaksin olunmayan şəxslərin qəbuluna qismən də olsa məhdudiyyət qoyulmuşdur. Onların sistem tərəfindən onların müraciəti qəbul edilmir. Hal-hazırda pandemiya dövrünün artıq sonuna yaxınlaşır, ən azından elə düşünürük və bununla əlaqədar hər hansı bir məhdudiyyət yoxdur. Vətəndaşlar vaksinasiya hal-hazırda məsələsi problem olaraq qarşımıza çıxmır. Bu dəqiqələrdə vətəndaşlarımız da bu mövzunu toxunanda qeyd edirlər ki, mən özüm xəstəyəm, sadəcə mövzum olaraq allergiyadan əziyyət çəkdiyim üçün bəzən belə hallardan rastlaşmaq olur yaz aylarda dostlar.
Devam edirik. Deməli, bir sual var. Salam, mənim 60 yaşım var. 5 uşaq atasıyam. Uşaqlardan biri 3-cü qrup əlildir. Bu mənə pensiyaya çıxmaq hüququ verirmi? Sağ olun, diqqətinizə görə. Vaxtından əvvəl pensiyaya çıxmaq. Vaxtından əvvəl güzəşli elə bir ki, yaşla əlaqədar pensiyaya çıxmaq. Bilirsiniz də, qadınlarda xatırlatma eləyək, pensiya yaşı 62,5-dır. Kişilərdə isə 65 yaşdır. Əgər sağlamlıq, uşağın neçə yaşı var, onu bir qeyd elədim. Uşağını qeyd eləməyib. Sağlamlıq imkanları məhdud uşaq. Deyək ki, sağlamlıq imkanları məhdud uşağı varsa və bu uşağa qulluq olunursa, 5 il müddətinə daha tez pensiyaya çıxma, erkən pensiyaya çıxma elə bir ki, yaşı tam olur. Hazırda 65 kişilərdə pensiya yaşını nəzərə alsaq, müəllimin də yaşı 60 olduğuna görə indi tam ayını bilmirik, amma hüquqi yarana bilər. Hüquqi yarana bilər, daha detallı araşdırmaq üçün mütləq rəsmi qaydada müraciət etməsi əsas şərtlərdən biridir. Canlı yayında təqdim olunan suallara keçid almaq istərdim. Bu suallar da bundan öncəki belediyyəkdə elanda qeyd olunmuşdu. Vətəndaşlarımızın bəzi əksəriyyəti qeyd edilir ki, Ünvan Dövlət Sosial Yardıma müraciət edərkən çəkiliş aparılmasına etiraz etdim və mənə bu imtina səbəbi kimi göstərildi. Bu qanuna müvafiq olaraq, əgər vətəndaş Ünvan Dövlət Sosial Yardıma müraciət edir və onun maddi məişət şəraitinin yoxlanması zamanı video və audio çəkilişin keçirilməsini razılıq vermirsə, belə olan halda bu imtina kimi dəyərləndirilmiş olur. Kimi dəyərləndirilmiş olur. Ünvan Dövlət Sosial Yardımının müraciət imtina verildikdən sonra təkrar bir də nə vaxt müraciət eləməliyəm? Bir məhdudiyyət var mı? Əvvəllər məhdudiyyət var idi, hal-hazırda hər hansı bir məhdudiyyət görünmür. Yəni, ünvanı yardımına imtina aldıqdan sonra imtinaya səbəb olmuş hallar aradan qaldırılaraq təkrar müraciət edə bilər vətəndaşımız. Lənkəran rayonu Hirkan qəsəbəsində Ünvanlı Dövlət Sosial Yardımına bağlı müraciət edən 20 ailənin hamısına imtina cavabı gəlmişdi və əlavə edim ki, həmin şəxslər öncələr Ünvanlı Dövlət Sosial Yardımı almışdılar. Sizin nazirliyin Lənkəran rayonuna göndərdiyiniz komissiya vətəndaşlara çox kobud şəkildə rəftar etmişdi və bununla bağlı faktların olduğunu qeyd edir Umar Əli. Biz qeyd edək ki, həminki prosesin hər biri bizim öncə söylədiyimiz kimi həm vizual olaraq, həm də belə deyək, səs yazısı formasında qeydiyyata alınır, aparılır. Əgər belə bir iddianız varsa, biz xahiş edəcəyik ki, bu işin araşdırılması üçün bizə məlumatları təqdim edəsiniz. Bizim daxildə bu belə deyək, prosedurlar araşdırılsın və incələnsin. Aidiyyatı üzrə də sizə məlumat da təqdim etmiş olacaq. Vətəndaş qəbuluna gəldikdə digər bir vətəndaş soruşur. Mən başqa anam indi hazırda hərəkət eləyə bilmir, amma mən onun evladı kimi yaxınlaşsam, onu aid şəxsi məlumatları və yaxud da problemi öyrənə bilərəm. Bax, belə bir müraciətdə. Üçüncü şəxsə məlumatın ötürülməsi məsələsidir. Üçüncü şəxsə informasiya əldə etmə haqqında qanunvericiliyə görə bildiyiniz şəkildə üçüncü şəxsə hal-hazırdakı bizim fondun mərkəzi məlumat bazasında olan məlumatlar hamısı fərdi məlumatlardır, şəxsi məlumatlardır və onların müraciət olunması şəxs tərəfindən həyata keçirilir. Amma vətəndaşın etibarnaməsi varsa, əlbəttə ki, bizə müraciət edə bilər, biz lazımı köməkliyi göstərərik. Masum, digər bir tərəfdən soruşular, məktublar ünvanlandığı halda, rəsmi qaydada, bu məktubların cavablandırılması prosesi necə tənzimlənir və onun üçün vaxt var bu qanuna müvafiq olaraq? Bəli, bu qanunun prosedurlarını diqqətə çatdırardaq. Vətəndaşların müraciətləri haqqında Azərbaycan Respublikası qanununun 10-cu maddəsinə əsasən daxil olan müraciətlərin cavablandırılması müddətləri qeyd olunmuşdur. Burada nədir? Əsas başlıca amillərdən biri, əsas birinci yerdə gələn bildiyiniz kimi müraciətlər daxil olduqdan sonra 15 iş günü müddətinə baxılır. İstəyirsə, qısa bir prosesi, bir izahat verin vətəndaşlara. Dövlət Sosial Müdafiə Fonduna daxil olan müraciətlərlə bağlı, istər vətəndaşlardan, istər digər qurumlardan, Nazirliyin aparatına daxil olan müraciətlər fonda daxil olduqdan sonra bunların hamısı bizim ESTA sistemimiz var. Elektron sənəd dövriyyəsi alt sistemində qeydiyyata alınır. Qeydiyyata alındıqdan sonra rəhbər şəxs tərəfindən, idarə etin sədri tərəfindən, müavinlər tərəfindən müvafiq aidət üzrə dərkənarlar qoyulur. Əgər müraciət əlbəttə ki, fondun səlahiyyətlərinə aid deyilsə, 3 gün iş müddətində, 3 gün
müddətində həmin müraciət aidəti üzrə göndərilir və bu arada vətəndaşa məlumat veririk. Daxil olduqdan sonra aidəti departamentlərdə araşdırılır, baxılır və müraciətə əsaslandırılmış cavab verildi de artıq baxılmış hesab edirik biz müraciəti. 15 gün ərzində baxılır müraciətlərə, 15 iş gün ərzində. Əgər araşdırılması əlavə məlumata ehtiyac yarandığı təqdirdə 30 iş gün ərzində baxılır. Bunun xaricində əsasən də pensiya məsələlərlə bağlı daxil olan müraciətlərdə xüsusilə deyək ki, bu müraciətlərdə əlavə yoxlanılması və digər qurumlara soru göndərilməsi məsələləri olduğuna görə bir ay müddətində də iş günü ərzində də daha da artırıla bilər müraciətlər. Amma nəticə olaraq vətəndaşların hamısına daxil olan müraciətlərə rəsmi şəkildə sistem tərəfindən cavablar hazırlanır və sistem tərəfindən göndərilir və vətəndaşlara da kağız formatında cavablarını göndərir vətəndaşlara. Aydındır. Düşünürüm ki, əslində bu canlı yayında vətəndaşlarımızın ünvanladığı bütün sualları cavablandırmış olduq. Və siz bu dəqiqələrdə canlı yayın müddətində bizim həm söhbət olduğumuz mövzuyla bağlı suallar ünvanlamadığınız üçün biz bunları cavablandıra bilmədik. Amma əminəm ki, bizim əməkdaşlarımız da hazırda prosesi izləyirlər və onlar da canlı yayında fərdi qaydada olan məsələlər var idi ki, hansısını ki, vətəndaşlarımız bizə ünvanlayırlar, o suallarınızın cavabını tapmış olacaq. Maksimum, sizə dərin təşəkkürümüzü bildiririk. Biz təşəkkür edirik. Çox sağ olun. Minnətdaram ki, bugünkü sosial saatdə bizim qonağımız oldunuz və vətəndaşlarının suallarını cavablandırdınız. Biz təşəkkür edirik. Çox sağ olun. Hörmətli tamaşaçılarımız, sosial saat işini yekunlaşdırır. Növbəti sosial saatda görüşmək ümidi ilə deyirik. Özünüzə yaxşı baxın. Salamat qalın.